Bakı metro stansiyasında maraqlı hadisə yaşanıb. Biqaz xəbər verir ki, ötən gün 28 may metro stansiyasında xidmət edən polis sercantı Namiq Nəsibov 2139 manat pul tapıb. Elə həmin gün eyni məbləğdə pulunu itirən İlahə Sadıqova adlı vətəndaş polisə müraciət edib. Sözgedən şəxsi şöbə rəhbərliyi qəbul edib. O, 2139 manatı 28 may metro stansiyasının çıxışındakı Bakı kart aparatının yanında unutduğunu bildirib. İtirdiyi pulun polis əməkdaşları tərəfindən tapılmasına görə sevindiyini bildirən İlahə Sadıqova asayiş keşikçilərinə təşəkkürünü bildirib.